Ermənistanın Qarabağda ərazi iddiaları, Azərbaycanın elədiyi ərazi iddiaları elə bir məsələdir ki, dünyanın heç bir ölkəsi, normal ölkəsi, mən Qvatimalanı demirəm, normal ölkəsi buna dəstək verə bilməz. Çünki bu açıq işğaldır. Və Azərbaycan öz haqq işini görür. Azərbaycan öz ərazisini qoruyur, öz dinç əhalisini qoruyur. Torpağını azad etmək və, istəyir. Və bəli, orada konkret olaraq hərbi cinayətlər törədən erməni quldur dəstələri var və onları susturmaq, yerində oturtmaq və tərki silah eləmək Azərbaycanın suveren hüququdur. Və biz böyük əzmlə, böyük rəşadətlə bu hüququ bərpa edirik. Və çox az bir vaxt zaman keçib, artıq hərbi uğurlarımız var. Demək, bunun davamı da olacaq. Biz səbirli olmalı, təmkinli olmalı, eyni zamanda ölkənin Ali Baş Komandanının yanında olmalıyıq, əskərlərimizin yanında olmalıyıq, həm daxilən, mənən, həm də əlbəttə gücümüz çatan qədər. Biz hər birimiz müharibə aparmalıyıq ki, Azərbaycan ərazi bütövlüyünü bərpa edək.